Boyun ağrılarının profilaktikası ilə məşğul olmaq üçün ilk növbədə boyun ağrılarının səbəblərini aradan qaldırmaq lazımdır. Bunlar hansılardır? Boyun ağrısından səbəb olan hallar, boyun əzəllərinin gərginliyi, sonradan artıq deformasiyaların baş verməsi, atlasın blokadası, gərginlik hallarının baş verməsi nəticəsində baş ağrılarının, başın hissəvi ağrılarının və bütün baş ağrılarının olması, çiyində, kürək ağrılarının olması, sonradan ağırlaşmış hallarda artıq döş fəqərlərində belə deformasiyaların baş verməsinə səbəb ola bilir. Bu necə baş verir? Təsəvvür edin ki, insan oturaq həyat tərzində günlərlə, saatlarla gözünü kompüter ekranına dikir və kompüterin ekranına belə o qədər aludə olur ki, ekranın səviyyəsinin aşağıda olmasına fikir vermir və boyun önə doğru belə getmiş vəziyyətdə olur. Bu lordozun düzləşməsi adlanır. İnsan baxış bucağı dəyişir və diqqəti orada olduğu üçün boynunun gərginləşməsini hiss etmir. Bir neçə gün, hətta bəzən ola bilər ki, bir neçə aydan sonra artıq sonradan boyun əzələləri necə gərginləşdiyini hiss edir. Və bu hala əlavə etsək ki, digər hallarda da bu insanlar telefona baxırlar. Telefona da baxdıqda telefonu əsasən görmə xəttinə gətirmirlər, aşağı əyilir, başı telefonun yanına aparırlar. Bu, boyun əzəllərinin gərginliklərinin artmasına daha da səbəb olur. Boyun ağrılarının səbəblərindən biri də axşam evdə insanın divanda, kresloda dirsəklənərək oturub televizora baxması və yaxud planşetə, telefona baxması səbəb olan amillərdəndir. Bu halda yatdıqda, insanlar televizora baxdıqda, yatdıqda insanın boynunda həm əyilmə, həm burulma, yəni həm laterofleksiya, həm rotasiya baş verir ki, bu da sonradan fəqərəsi disklərin və qığırdaqların zədələnməsinə, deformasiyalarına gətirib çıxaran amillərdən biridir ki, artıq həkim yardımına ehtiyac duyulur. Bu, boyun əzəllərinin gərginliyi uzun müddət davam etdikdə artıq kürək döş fəqərlərinin ətraf əzəllərinə də artıq sirayət edir və döş fəqərləri kifoza çevrilməyə başlayır. Yəni, önə doğru əyilməyə başlayır. Uzun müddət kompüter arxasında oturan insanlarda bu kifozik vəziyyətinin, kifoz vəziyyətinin olduğunu yəni çöldə, bayırda da müşahidə edə bilirik. Boyun fəqərləri lordoz düzləşir, önə doğru baxmaq vəziyyəti alır. Atlasın ön proyeksi, ön blokadası baş verir və sonradan artıq ya bir tərəfli, ya hər tərəfli baş ağrılarına da gətirib çıxaran amillərdəndir. Bu cür insanlar evdə yaxın adamlarına bütün hər axşam çiyinlərini, boyunlarını ovdurmaqla rahatlıq tapa bilirlər. Bir az ağırlaşdıqda artıq işdə də boynun ovdurmağa bir məcburiyyət duyur, ehtiyac duyur və bu hal getdikcə ağırlaşmağa doğru davam edir. Bundan necə qorunmaq olar? İlkin növbədə ekranı, kompüterin ekranını görmə xəttinə qaldırmaq, əgər hərflər xırdadır, insan görməkdə çətinlik çəkirsə, o zaman başı kompüterə doğru deyil, kompüterin ekranını başa doğru yaxınlaşdırmaq lazımdır və yaxud da ki, ekranın ölçüsünü böyütməklə bundan xilas ola bilər və oturuş qaydalarını mütləq qaydada riayət etməlidir. Telefon və planşetə baxdıqda onları baxarkən başı planşetin yanına yox, planşeti, ekranı, telefonu başın görmə xəttinə qaldırmaq lazımdır və buna da rəyət etməklə artıq gələcək deformasiyalardan qaçmaq mümkündür. Və uzun müddət oturaq həyat tərzi keçirən, oturaq şəraitdə işləyən insanlar hər yarım saat, bir saatdan bir, heç olmasa 3-5 dəqiqəlik gimnastik hərəkətlər boyunun, çiyinin, qolların gimnastik hərəkətlərini etmək məcburiyyətindədirlər ki, gələcək deformasiyalardan, baş ağrılarından, boyun ağrılarından həmişəlik xilas ola bilsinlər.